Reala baxırsınız, bir qədər öncə qeyd etdiyimiz kimi bizim növbəti ünvanımız Ağdam şəhəri oldu. Qeyd edək ki, bura işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahının nəzdindəki idarələr arası mərkəzli nümayəndələrin heyəti ilə birlikdə gəlmişik. Əsas məqsədimiz su qovşandan sonra Ağdam ərazisində əraziyə baxış keçirməklə bağlıdır. Hazırda bizim yanımızda əlaqələndirmə qərargahının katibliyinin rəisi Nüsrət müəllim var. Nüsrət müəllim, xoş gördük sizi. Bir qədər öncə iclas keçirildi. Zəmin olmasa iclasın mahiyyəti haqqında danışardınız və əlavə olaraq da Ağdamda hansı əraziləri gəzəcəyik və hansı ərazilərə baxış keçirəcəksiniz? Təşəkkür edirəm. İlk növbədə sizi Ağdamda salamlayıram. Qeyd etdiyiniz kimi əlaqələndirmə qərargahı Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin 24 noyabr 2020-ci il tarixli sərəncamı ilə yaradılmışdır və qərargah administrasiyanın rəhbəri Samir Nuriyev rəhbərliyi edir. Qərargah gündəlik əsasda öz fəaliyyətini həyata keçirir. Qərargahın müvafiq işçi qrupları mövcuddur müxtəlif istiqamətlər üzrə və bu işçi qrupların fəaliyyəti gündəlik əsasda deməli daimi əsasda sistemli şəkildə əlaqələndirilmiş qaydada həyata keçirilir və bu işçi qruplar müxtəlif istiqamətləri, müxtəlif sahələri, fəaliyyətləri əhatə edirlər. Xüsusilə mən qeyd etmək istərdim ki, əlaqələndirmə qərargahı öz fəaliyyətini bir mənalı olaraq Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin qarşımıza qoyduğu vəzifə və tapşırıqların həyata keçirilməsi istiqamətində qurmuşdur və bu istiqamətdə davamlı əsasda sistemli şəkildə fəaliyyətini həyata keçirir. Bugünkü deməli səfərlə əlaqədar mən bildirmək istərdim ki, qərargahın rəhbərliyinin tapşırığına əsasən artıq işçi qrupların işğaldan azad olunmuş ərazilərdə iclaslarının keçirilməsi məqsədə uyğun hesab edilmişdir və bu istiqamətdə də ilk addım kimi biz enerji təhlükəsizliyi və ekoloji məsələlər üzrə işçi qrupunun Ağdamda birgə iclasının şahidiyik və işçi qrupun gündəliyinə, daha doğrusu işçi qrupların birgə iclasının gündəliyinə uyğun olaraq hər iki istiqamət üzrə müvafiq müzakirələrin aparılması həyata keçirilir. Siz qeyd etdiniz, biz bundan öncə su qovuşanda olduq, orada su qovuşan su anbarı ilə tanışlıq oldu, daha sonra su qovuşan 1, su qovuşan 2 su elektrik stansiyaları ilə və yarım stansiya ilə tanışlıq oldu və ondan sonra biz gəlmişik Ağdama, Ağdamda artıq iclasın keçirilməsi və dediyim kimi müzakirələrin aparılması nəzərdə tutulur. Eyni zamanda Ağdam ərazisində də müəyyən deməli həyata keçirilən fəaliyyətlərlə tanışlıq nəzərdə tutulur. O cümlədən Ağdam 1 və Ağdam 2 yarım stansiyalarının tikintisi işləri ilə biz burada tanış olmağı nəzərdə tuturuq. Eyni zamanda qeyd etmək istərdim ki, əlbəttə ki, bu administrasiya rəhbərliyi tərəfindən, qərargahın rəhbərliyi tərəfindən bu iclasın işğaldan azad olunmuş ərazilərdə keçirilməsinin əsas məqsədi məhz işçi qruplarının fəaliyyətinin daha səmərəli şəkildə təşkil olunmasına yönəlmişdir və ərazilərdə həyata keçirilən konkret praktiki fəaliyyətlərlə tanış olan işçi qruplarının üzvləri əlbəttə ki, bu məqamları və gördüklərini öz işlərində işçi qrupunun növbəti fəaliyyətlərində nəzərə alacaqlar. Təşəkkürümü bildirirəm. Təşəkkürəm mən də sizə. Qeyd edək ki, bizimlə canlı bağlantıda həmsöhbət olan şəxs əlaqələndirmə qərargahının katibliyinin rəhbəri Nüsrət Süleymanov idi. O bizə nümayəndəliyin üzvlərinin Ağdamda keçirəcəyi, yəni şəhər ərazisində keçirəcəyi baxış haqqında danışdı. Qeyd edək ki, bir qədər öncə İdarəarası mərkəzin ekoloji məsələlər və enerji təminatı ilə əlaqədar iki işçi qrupunun birgə iclası keçirildi. İndi isə nümayəndə heyətləri Ağdam şəhəri ilə tanış olmağa gedir. Realı izləməkdə davam edin.